Rəhman və Rəhim olan, bağışlayan Allahın adı ilə. Xoş gördük, əziz inam sevərlər. Müqəddəs cümə gecəsində bizə dəyər verərək bizi izləyən çox dəyərli izləyicilərimiz. Allahın mərhəməti, rəhməti, şəfqəti, sağlam bərəkətli, bol ruzili, uzun ömrü bütün xalqımızın üzərinə olsun. Bəli, əziz izləyicilərimiz, yenə də müqəddəs cümə gecəsində qoy söz müqəddəs Quranın olsun. Qoy müqəddəs cümə gecəsində ilk olaraq söz müqəddəs kitabın, Quranın olsun ki, Quranın və şəhidlərin şəfaəti, Allahın özünün ərşdə seçdiyi, Qarabağın xilaskarı, Qarabağın fatihi, İlham Əliyev cənabları başda olmaqla yenilməz, rəşadətli ordumuzun inancı ilə, imanı ilə dövlətinə, bayrağına xidmət göstərən bütün izləyicilərimizin üzərindən əksiyi olmasın. Qoy Quranın və şəhidlərin şəfaəti dövlətimizlə, xalqımızla, qalib sərkərdəmizlə olsun. Ümummilli liderimiz Heydər Əliyev cənablarının adını daşıyan, ulu öndərimizin adını daşıyan Heydər Məscidinin imamı, imam mavini gedirsən, artıq imamı qazanmışsan, yəqin ki, imamda olacaqsan, imam mavini Qarabağ qazisi öz gözəl Quran avazı ilə yüz minlərin könüllərini fəth edən, Azərbaycanın dini mühitində əxlaqi dəyərlərə sahib nümunəvi bir gənc olaraq tanınan, artıq inamın ışığında yüz minlər onu tanıyır və sevir, ilahiyyatçı Abdullah Umudov. Abdullah, xoş gördük. İnşallah yaxşısan. Çox şükür. Allah razı olsun. Cümləmizdən. Allah razı olsun. Bugün həm də xanım redaktor deyir ki, niyə təbrik etmirsən? Bugün həm də kino günüdür. Bütün kino işçilərini səmimi qəlbdən dualarımla təbrik edirəm. Onlara yaradıcılıq uğurları təvəqqə edirəm. Və kino sənətinin inkişafında çox böyük haqq sahiblərinə çevrilmiş və haqqın dərgahına qovuşmuş böyük sənətkarlarımızı da bu müqəddəs gecədə rəhmət və dualarımla alıram. Niyyət bəllidir. Azərbaycan şəhidlərinin sərvəri Seyid Mübariz İbrahimov, Fərid Əhmədov, General şəhidimiz Polad Həşimov qazi olublar, sonra haqq dünyasına qovuşublar. Onlar onsuz da yaşayarkən də diri şəhid idilər, potensial şəhid idilər. Sən mənim də tədbirlərimdə iştirak etmişsən, orada da hər zaman söylüyürdüm. Və haqq dünyasına qovuşmuş qazilərimiz var, onların da ruhları üçün. Bir ayrıca, yenə də vəfamıza sədaqət göstərək, boynumuzun borcudur. Ölkəmizdə milli, mənəvi dəyərlərimizin, mədəni irsimizin, elə Peyğəmbər və Əhl-i Beyt irsinin Məhərrəm ayındayıq. Ən böyük təminatçısı və himayətçisi olmuş ümummilli liderimiz Heydər Əliyev cənablarının, ulu öndərimiz Heydər Əliyev cənablarının da əziz ruhu üçün hədiyyə edəcəksən. Bir də o ruh sahibləri var ki, onlar anılmazlar. Qəbirlərdə inləyər o ruhlar, o qəbirlərdən səslər gələr. Yoxmu bir fatiyə ilə, yoxmu bir salavat gətirərək məni anan, mənim axirətimin xeyirli olmasını diləyən, elə qobu müqəddəs gecədə onları danaq. Ekran qarşısında bizi izləyən ilahi təqvamla, təslimiyyətimlə, etdiyim, edəcəyim dualara amin deyən və deyəcək hər bir kəsin də vəfat etmişlərini də anmaq məncə elə bir əxlaq məsələsidir. Qoy biz anaq ki, onlar da gedib bəzi işbaz mollalara pul verib vəfat etmişlərinə Quran oxutmasınlar. Bax, inan verişinin fərqi də budur. Ya Allah, bismillah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم إنما المؤمنون إخوة فأصلحوا بين أخويكم واتقوا
فاتقوا الله لعلكم ترحمون. يا أيها الذين آمنوا لا يسخر قوم من قوم عسى أن يكونوا خيرا منهم ولا نساء من نساء عسى أن يكن خيرا منهن ولا تلمزوا أنفسكم ولا تنابزوا بالألقاب بئس الاسم الفسوق بعد الإيمان ومن لم يتب فأولئك هم الظالمون. الله أكبر. بسم الله الرحمن الرحيم. قل هو الله أحد، الله الصمد، لم يلد ولم يولد، ولم يكن له كفوا أحد. صدق الله العظيم. اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم. اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم. اللهم صل على سيدنا محمد النبي الأمي وعلى آله وصحبه وسلم. Salam olsun, salam olsun könüllərin sultanı, axırın və əvvəlin seyyidi, İslamın günəşi, Məhəmmədi Mustafa'ya. Salam olsun onun mübarək ev xalqına, əhli beytinə. Salam olsun Məhərrəm ayında şəhidlərin sərvəri, Həzrəti Hüseynə. Salam olsun dörd xəlifiyə. Salam olsun Uhudun, Bədrin, Xəndəyin, Kərbəlanın, Çanaqqalanın, Qarabağın şəhidlərinə. Salam olsun Allahın adı çəkiləndə qəlbi titrəyənlərə. Bir də Allahın sağlıq və salamı və bol ruhsu olsun o kəslərin üzərinə ki, onların könülləri vətən, dövlət, bayraq, Şəhid sevgisi ilə döyünür. Qoy o ürəklər daim döyünsün və var olsun. Əziz qardaşım,
Qarabağ qazisi, Quran qarisi, həm də artıq imamsan. Təşəkkür edirəm. Çox sağ olsun. Qoy oxuduğun bu mübarək kəlamlar Allah dərgahında qəbul olsun. Amin. Qoy bu müqəddəs gecədə müqəddəs şəhidlərimizin, eləcə də ulu öndərimiz həmişə yaşar, gönlümüzdə taxt quran ümumili liderimiz Heydər Əliyev cənablarının ruhu üçün agah olsun. Amin. Qoy Allah xəbərdar etsin. Amin. Qoy Allah Taala o mübarək ruhları, o şəhidlər ki, hər cümə canlı efirimizdə anırıq, dünyəvi ölkə olan ölkəmizdə necə himayətimiz, Qarabağın xilaskarı, Qarabağın fatihi, Müzəffər Ali Başkomandanımız İlham Əliyev cənablarıdır. Elə məhz ona görə qoy o mübarək ruhlar İlham Əliyev cənabları başda olmaqla yenilməz rəşadətli ordumuzun, xalqımızın üzərindən bir an olsa belə əksik olmasın. Qısa da olsa, çox qısa formada oxuduğunuz surənin hansı ayəsi idi, mənasını söyləsəniz, bilməyən vəfalı izləyicilərimiz də maariflənərdilər. Başlanğıcda oxuduğumuz Hücurat surəsinin 10 və 11-ci ayələrdir. Xüsusi olaraq burada diqqət çəkən bir məqam var ki, Uca Allah bildirir ki, heç şübhə yoxdur ki, möminlər qardaşdırlar. İki qardaşınızın arasında mübahisə baş verərsə, mütləq onların arasını düzəldin. Və digər ayədə isə növbəti bildirir ki, ey iman edənlər, bir qövüm digər qövümləri lağ etməsin. Ola bilər ki, o lağ etdiyiniz qövümlər sizlərdən Allah qatında, Allah yanında daha yaxşı olsunlar. Ey qadınlar, digər qadınlar rişxənd etməyin. Ola bilsin ki, rişxənd etdiyiniz qadınlar sizdən daha yaxşı olsunlar. Bu şəkildə Allah təala insanları bir-birinə qarşı rəhəmli, mərhəmətli davranmağa dəvət edir. Təşəkkür edirəm. Elə mövzumuz zarafatla bağlıdır, lağ etməklə bağlıdır. Elə izləyicilərimiz də bilsinlər. Çox ayə seçimini də yerində etmişsiniz. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Azərbaycanın mənəvi mühitində sizin kimi gənclərə çox böyük bir ehtiyac var. Uğurların, inamın da işığında çalışdığın və çalışacağın Məsciddə də qoy bol olsun. Amin. Minnətdarım Abdullah, yaxşı ki varsan. Təşəkkür edirəm. Bəli, əziz və vəfalı inamsevərlər, ümumili liderimiz Heydər Əliyev cənablarının adını daşıyan Heydər Məscidinin imamı, imam mavini, Quran qarisi, Qarabağ qazisi, Abdullah qardaşımızın Quran kəlamlarından sonra diqqətinizə çatdırmaq istəyirəm ki, bugünkü mövzumuz zarafatla bağlıdır, lağ etməklə bağlıdır. Sizlər bizdən bu mövzunu istədiniz, bu mövzunun müzakirə olunmasını istədiniz. Xanım redaktor mənə göstərdi ki, keçən həftənin son günlərindən başlayaraq yüzlərlə izləyicilərimiz bizdən bu mövzunun aktuallığını nəzərə almamızı istədilər. Biz də sizlərin sifarişini yerinə yetiririk. Bu maarifləndirmə işində sizlərin fikirləriniz bizlər üçün çox önəmlidir və vacibdir. Bu mövzuda sizi düşündürən, İslamın zarafata münasibəti, İslamda lağ etməyə münasibət. Bu kimi sualları çox qısa formada inam verilişinin WhatsApp nömrəsinə ancaq səsli formada göndərin. Çünki xanım redaktor artıq mənə bildirir ki, yüzlərlə yazırsınız. Çox xahiş edirəm, yazmayın. Çox qısa formada səsli mesaj göndərin. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutu yanında İlahiyyət Kollecinin direktoru, yenicə təyin olmuş direktoru, hörmətli Mehman İsmailov, ilahiyyatçı alim, mənəvi dəyərlərə bağlı, şəxsiyyətinə də çox böyük ehtiram göstərdiyim əziz qardaşım Mehman müəllim bu suallara cavablandıracaq. Ancaq indi xanım direktoru bildirir ki, sponsor vaxtıdır. Elə isə sponsoru xanım direktoru təqdim edə bilərsiniz. Buyurun. Ekoloji, təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və səsləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və səslər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və səsləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verilişimizin baş sponsor olan Cənnət Qalbasa və Səslərinə. Mən də sizə təşəkkür edirəm, xanım redaktor. Yenilməz İnam komandasına minnətdarım.
Allah xalqımızı, dövlətimizi qorusun. İllərdir verilişimizin baş sponsorluğunu edən, halallığına inandığım, etibar etdiyim, özümün də minlərlə tanıdığım insanların da etibar edərək istifadə etdiyi Cənnət ət məhsullarının dəyərli rəhbərliyinə, anar qardaşım başda olmaqla, dualarımla minnətdaram. Məhərrəm ayı başladığı gündən hər gün əsil haqq sahibləri olan şəhid və qazi ailələrini ziyarət edərkən bizi tək buraxmayan, ən çətin anlarında belə biz sizinləyik deyən cənnətin dəyərli rəhbərliyinə minnətdaram. Allah ruzilərini bol qərar versin. Ramazan ayı başladığı gündən imsakda, iftarda siz görürdünüz, hər zaman Hacı Seylon çaylarından istifadə edirik. Biz evdə də, inam komandası da, iş yerində də, eləcə də yüzlərlə dostlarımız da Hacı Seylon çaylarından istifadə edirik. Hacı Seylon çayları imtina edilməyən bir təklifdir və hər birinizi rahatlıqla Hacı Seylon çaylarından istifadə etməyə dəvət edirəm. Allah təala sponsorlarımızın, xalqımızın, dövlətimizin ruhsini xeyirlisi ilə bol qərar versin. Qoy dualarımız bu müqəddəs gecədə ərşə ucalsın. Rəbbimiz ərşdə xalqımız üçün, dövlətimiz üçün ol desin. Bəli, mənim dəyərli əziz qardaşım, Mehman mənim, xoş gəlmişsiniz. Çox sağ olun. İnşallah yaxşısınız. Allah razı olsun. Yaxşı. Mən sizi artıq dini qurumlar üçün dövlət komitəsinin tabeliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyət İnstitutu yanında İlahiyyət Kollecinin direktoru kimi təqdim etdim. Bəli. Bu münasibətlə sizi təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Mən sizi illərdir tanıyıram və 30 ildir ki, din dövlət münasibətlərinin möhkəmlənməsi yolunda mücadilə verən bir Seyid Camal olaraq, bir şəxsiyyət, mənəviyyat adamı olaraq, demək olar ki, yəqin ki, 15 il olar sizi tanıdığım, bilmirəm, bəlkə də biraz az ya çox olar. Siz hər zaman gənc yaşlarınızdan milli mənəvi dəyərlərə çalışdığınız sahədə Azərbaycan dövlətçiliyinin bütövlüyünə xidmət yolunda həmişə məsuliyyətli olmuşsunuz və burada da inşallah inanıram ki, dini komitənin bu seçimi bu uğurlu bir seçimdir və burada da bir ilahiyyatçı alim kimi ilahiyyat kollecinin daha da böyüməsinə, orada fəaliyyətin sistemli şəkildə qurulmasına nail ola biləcəksiniz sizin rəhbərliyinizlə. Çünki Azərbaycanda mənəvi dəyərlərin, dini dəyərlərin ən böyük himayəçisi Qarabağın Fatih İlham Əliyev cənablarıdır. Bütün şərait yaradılıbsa, sadəcə qalır onları həyata keçirmək. Uğurlu olsun, xeyirli olsun, təbrik edirəm, var olasınız. Mövzumuz zarafatla bağlıdır. İzləyicilərimiz bizdən tələb edirlər, biz də həmin mövzunu dərhal siz bilirsiniz. Elə siz həm dinam komandasının artıq bir üzvüsünüz, lağ etməklə bağlıdır. Belə ünvanlamaq istəyirəm sualı, İslamın zarafata münasibəti nədən ibarətdir və necədir? Məncə, bu cür ünvanlasam, ən uyğun sualdır. Əslində, zarafat, belə zarafatın tarixi bəlkə elə insanla həm yaşıddır. Düzdür, bəzən bu zarafatla bağlı və digər zarafat çərçivəsində olan qavramlar, məfhumlarla bağlı tarixə müraciət eləyəndə yazılı mətnlərin tarixi bəlkə belə deyək, çox əvvəllərə gedib çıxmır. Amma əslində, yenə deyim, çünki zarafat birbaşa insanın psixologiyası ilə, həm də ictimai həyatı ilə bağlı bir məsələ olduğu üçün insan həm fərdi olaraq, həm də ictimai olaraq zarafatdan kənar qala bilməz. Amma konkret sizin sualınıza gəldikdə, məşhur bir alim deyir ki, zarafat əslində bir xalqın zəkasının nəticəsidir. Yəni, zarafatın səviyyəsi o xalqın da, belə deyək, zəkasının bir təzahür formasıdır. O baxımdan İslamda zarafat deyiləndə ilk ağrı təbii ki, Quran-ı Kərimdən başlamaq lazımdır. Çünki bilirsiniz ki, İslam dinindən bağlı verilən suallarda ilk mənbə olaraq bizim meyarımız Quran-ı Kərimdir. Nədir, müqəddəs kitabımız Quran-ı Kərimdə əslində zarafatla bağlı bir çox həm sözlər, qavramlar var, həm də ayələr mövcuddur. Zarafat və zarafata bənzər digər məsələlər. Məsələn, ümumiyyətlə, İslamda zarafat sözü, demək, həzl sözü ilə, sonra nüqtə sözü ilə, daxq sözü ilə, müxtəlif mizah sözü ilə və s. kəlmələrlə izah olunur. Amma alimlər
Bu məsələ ilə bağlı Qurandan ayələri söyləyərkən qeyd edirlər ki, məsələn, bir ayədə buyurulur ki, az gülün, çox ağlayın. Qazandıqlarınızın bir nəticəsi olaraq, cəzası olaraq fəliyyəthəku qalilən fəliyyəbku kəthiran cəzəən bimə yəksibun. Yəni, burdan yola çıxaraq, bəzi alimlər deyirlər ki, orada fəliyyəthəku gülmək, həm də zarafat bunun içərisindədir. Zarafatın ümumiyyətlə, İslamda yeri yoxdur deyə bu ayəyə bəzən istinad edirlər. Amma başqa bir ayədə isə Quran-ı Kərim bildirir ki, elə insanı güldürən də, ağladan da odur. Yəni, Allah Taaladır. Bu deməkdir ki, yəni, gülmək təbii bir ehtiyacdır insanda. Zarafat da bu təbii ehtiyacın bir təzahür formasıdır. O baxımdan təbii ki, İslamda zarafatın olması Quran-ı Kərimdə də biz görürük ki, vardır. Və üzr istəyirəm, amma onun həddi və ədəbi də vardır. Bəli, mütləq vardır. Demək, ümumiyyətlə, İslama görə zarafatı iki yerə bölürlər. Mizahu mahmud, yəni öyülən, bəyənilən zarafat və mizahu məzmum, yəni bəyənilməyən zarafat. Sizin də dediyiniz kimi, bu iki zarafat arasındakı fərq ondan ibarətdir ki, birincisi, bəyənilən zarafat müəyyən sərhədlər çərçivəsində olan, yəni həm qarşındakını ələ salmadan, yəni burada qarşıdakı gülüş hədəfi deyil, sadəcə olaraq gülüşlə bir həqiqətin ortaya çıxarılması vardır. Amma məzmum deyiləndə isə burada artıq qarşıdakı gülüş hədəfinə, lağ hədəfinə çevrilmiş olur. Buna görə də İslam dinində bax, zarafatın bu növü qadağan olunub. Yəni, hətta mən çox maraqlı bir şey deyim ki, İslamın, biz əvvəl dedik ki, Quran-ı Kərim meyar olaraq zarafata baxışını ortaya qoyur. İkinci əsas meyarlardan biri bilir ki, Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatıdır. Elə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin həyatına baxdıqda görürük ki, onun həyatında həqiqətən də bir çox zarafatla bağlı məqamlar var. Doğru. Hətta İslam alimləri Peyğəmbərimizin bu zarafatları ilə bağlı öz əsərlərinə yer verərkən başlıqlar qoyurlar. Kitabul Mizah, yəni zarafat kitabı. Babul Mizah, zarafat babı. Və burada Peyğəmbərimizin o dövrdəki zarafatları ilə bağlı, o hadisələrlə bağlı bir çox rəvayətlərə yer veriblər. Bu rəvayətlərə biz nəzər salanda görürük ki, məsələn, çox maraqlı rəvayətlər vardır. Söyləyin. Bəli. Məsələn, bir xanım Peyğəmbərimizin yanına gəlir, yaşlı bir xanım. Bəli. Deyir ki, ya Peyğəmbər, xahiş edirəm mənim üçün dua edəsən ki, mən cənnətə düşüm. Peyğəmbərimiz də zarafatla deyir ki, yaşlılar cənnətə girməz. Bəli, bəli. Bu vaxt qadın biraz ağlayır. Bəli. Və məyus olur. Bəli, məyus olur, üzü dönüb gedir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm yanındakı sahabələrinə deyir ki, qaçın ona çatdırın ki, o bu ayəni eşitməyibmi? Quranda belə bir ayə var ki, o gün qadınlar başqa bir gözəllikdə dirildiləcəklər. Yəni, yaşlı deyil, yəni yenidən, belə deyək də, yəni o dünyada qiyamətdən sonra həmin dirilmə hadisəsində qadınlar yeni başdan dirildiləcəklər. O müjdəni ona verin deyir. Yəni, bu cür zarafatlar var. Görürsünüz, qarşısındakını bir növ həqiqəti dilə gətirmək istəyir. Yəni, o dünyada, ahirətdə Peyğəmbərimiz bir o dünyadan xəbər verərkən, bu dünyada bu xəbəri çatdırarkən belə bir zarafatdan istifadə edir. Yenə Bilal Həbəşi gəlir, deyir ki, mən bir xoruz qurban kəsmək istəyirəm. Peyğəmbərimiz buyurur ki, ey Bilal, heç bir xoruzla bir xoruzu qurban edərmi? Yəni, xoruz deyəndə bilirsiniz ki, səhər tezdən xoruz banlayaraq insanları oyadır və s. Və Bilal Həbəşi də əzan oxuyan idi, bilirik ki, o da səhər tezdən əzan verərək insanları namaza dəvət edir və s. Və buradan bu cür hadisələr çoxdur. Yəni, ancaq çox gözəl salam olsun gönüllərin sultanı Məhəmməd-i Mustafaya, salam olsun Həzrəti Bilala, o Bilala ki, 1400 il bundan öncə ağlayaraq, ya Rəsulallah, mənimki soyundan gələn olmayacaq, məni kim anacaq söylədi. Mən Ramazanda da dedim,
bax ey Bilal, səni hər gün anırıq. İndi Allah sizdən razı olsun. Biz Bilalı andıq. Onun da sevgili Peyğəmbərimiz başda olmaqla o mübarək ruhlar hər birimizin şəfayətçisi olsun, xalqımızın da, dövlətimizin də. Amma zarafatın söylədiyi ki, bir ədəbi var, bir üsulu var. Bəzi insanlar var ki, bütünlüklə həyatında danışdıqları bütün sözlər zarafatla bağlı olur. Yunus Əmrədən dedir, bilirsənsə danış, ibrət alsınlar, bilmirsənsə sus, adam sansınlar. Bəzi adamlar var ki, zarafatı elə bir həddə gətirirlər ki, artıq o bütün hədləri keçir və danışıq ədəbinə belə rəayət etmir. Və biriləri elə biləcək ki, Peyğəmbər zarafat edibsə elə bütünlüklə hər kəslə istədiyi qədər, istədiyi kimi zarafat edə bilər. Yəni, bu cür də anlamasınlar. Xeyr, əlbəttə. Peyğəmbərimiz s.ə.v. Əslində, zarafatın, yəni o biraz əvvəl dediyimiz sərhədlərini göstərib. Onun mesajları da var. Bəli, mesajlarını da göstərib. Bir gün bilirik ki, o müəyyən zarafatlar var ki, o zarafatlarla bağlı o yaşadığı dövrdə öz səhabələrinə qadağan edirdi. Səhabələr gəlib deyirlər ki, ya Rəsulallah, sən bizə qadağan edirsən zarafatı, lakin özün zarafat edirsən. Peyğəmbərimiz də buyurur ki, mən zarafat edirəm, amma həqiqəti dilə gətirirəm. Peyğəmbərimiz s.ə.v. yenə buyurur ki, əgər sonda yalan deyəcəksənsə, zarafatla olsa belə deməyin. Yəni, həqiqəti dilə gətirəcəksənsə, insanlara faydalı olacaq nə isə ortaya qoyacaqsansə, zarafatla bunu deyə bilirsən. Amma burada dediyimiz kimi, əgər bir yalana xidmət edəcəksə, təbii ki, bax, bu məzmum dediyimiz, yəni zəmm edilən, bəyənilməyən, təbii ki, zarafat budur. Yenə elmin qapısı Həzrəti Əli əleyhissalamın bununla bağlı çox maraqlı bir sözü var. Deyir ki, çox zarafat ağlı fəsada aparıb çıxardır. Yəni, zarafatın da yeri var, belə deyək də, bir müəyyən bir sərhədləri olduğunu bir daha Həzrət Əlinin sözündə görür. Çox maraqlıdır, biraz bunu unutdum bəlkə də deməyi. Peyğəmbərimizin həyatından misallar verəndə bilirik ki, Peyğəmbərimizin ən sevimli, Peyğəmbərimizə ən sevimli olan insanlar kimlər idi? Həzrət Həsən və Həzrət Hüseyin. Peyğəmbərimiz həmişə onları öz boynuna alırdı, gəzirirdi və s. Bir gündə yenə Peyğəmbərimiz onlarla oynayarkən, onlar Peyğəmbərimizin belinə çıxırlar. Belədir. Yəni, belinə çıxırlar. Bunu bilirik də, indi də bəzən babalar, nəvələri belinə çıxardırlar, gəzirirlər və s. Əzizləmək, yəni o sevginin bir, böyük bir göstəricisidir. Səhabələrdən biri gəlir, zarafatla deyir ki, Həsən və Hüseynə deyir ki, Həzrət Həsənə, Həzrət Hüseynə ki, nə gözəl miniyiniz var. Peyğəmbərimiz də deyir ki, onlar da çox cəsur süvarilərdir. Süvarilərdir, eləsin. Yəni, bu, bilirsiniz, yenə deyirəm, burada bir Həzrət Həsən və Həzrət Hüseynin də dəyərini, qiymətini ortaya qoymaq baxımından Peyğəmbərimiz. Həm də onların şücayətinin öncədən könüllərin sultanının sanki o dövrün cəmiyyətinə bir mesaj idi. Və bu Məhərrəm ayında da Həzrəti Hüseyni, Həzrəti Həsəni andıq. Allah sizdən razı olsun, o mübarək ruhlar hər birimizə şəfayətçi olsun. Bir də lağ etmək. Çoxlu suallar var, biz çalışırıq sualların hamısını qəbul etməyək. Çünki bir-birinə bənzir. Birini qəbul edək, xanım redaktor deyir artıq, yüzlərlədir suallar. Buyurun, xanım redaktor. Salam seyidim, axşamınız xeyir, Allah sizi qorusun. Sizə təşəkkür edirəm bu verilişə görə, qonağınızı da salam deyirəm, axşamınız xeyir deyirəm. Belə bir sual vermək istəyərdim. Biz bəzən dostlarla otururuq, hansı ki bir dostumuzla, yəni xətrini istədiyimiz, yəni istədiyimizdən başlayırıq o insanı zarafata qoyuruq. Onun danışıq ilə mi, ya və yaxud da hansısa bir hərəkəti ilə mi, belə deyək də, məsxərəyə qoyub gülürük də, misal üçün. Bir əyləncə formasında. Yəni, bəlkə o insan qəlbinə də deyirik, bilmirik. İndi bizim yanımızda ola bilər ki, deməsin. Bəzən də bir özə verir, bəzən də vermir, bilmirik. Bu barədə istəyərdik, bizə məlumat verəsiniz. Biz də bundan bir öyüd nəsiyyət alaq. Təşəkkür
Görək biz düz edirik, eləmirik, bizə günah yazılırmı, yazılmır mı? Bu barədə danışardı zəhmət olmasın. Minnətdaram izləyicimizə, bizə verdiyi dəyərə görə. Allah razı olsun. Buna bənzər də çoxlu suallar var. Biz ümumiləşdiririk. Bir sual 10-u, 15-i bir-birinə bənzirsə, xanım redaktor birini canlı efirimizə daşır və digər izləyicilərimiz də haqlarını halal etsinlər, bizdən inciməsinlər. Bax, Mehman müəllim, orada izləyicimiz bir söz edir, məsxəriyə qoyuruq. Artıq, artıq elə bu sualın cavabıdır. İçərisindədir. Ama buyurun, cavablandırın. Bəli, biz biraz əvvəl də qeyd elədik ki, bəyənilən zarafat var, bəyənilməyən zarafat var. İndi bu qardaşımızın bildirdiyi, hal-hazırda səsləndirdiyi fikirlərdən belə başa düşülür ki, bu söylənilənlər bəyənilməyən zarafatdır. Bəyənilməyən zarafatla bağlı Quranda ən çox istənilən kəlmələrdən biri istihza kəlməsidir. Hansı ki, bugün Azərbaycan dilində də bu var. İstihza kəlməsi Quran-ı Kərimdə bir çox ayələrdə keçir. Hətta mən sizə deyim ki, 30-dan çox ayədə müxtəlif formalarda keçir. Bəli. Yəni, isim formasında, feil formasında və s. formalarda keçir. Və burada istihzanın, hətta mən sizə deyim ki, Quranda bir çox istihzanın növləri var. Hətta haşa Allaha istihza edirlər, bilirsiniz ki, Quranda buyurulur ki, onlar sanki Allaha istihza edirlər. Hətta belə bir ayə var ki, buyurur ki, onların Allahdan başqa tapdıqlarına siz istihza etməyin, söyməyin ki, onlar da bilmədən, cəhalətlərindən qaynaqlanaraq sizin Allahınıza... Siz onların bütlərinə söyləyin ki, Allah da... Bəli, burada biz nəyi görürük? Sizin də Rəbbinizə... Bəli, yəni istihza məsələsini görürük ki, burada qadağan olunmasını. Çünki biraz əvvəl bizim dediyimiz nüktə, mizah və s. daha çox... bəyənilən zarafat növləridir. Amma istehza isə adı da üstündə. Qardaşımız deyir, günahdır mı? Bəli. Əslində, bu, İslamda bəyənilməyən, qadağan edilən zarafat növüdür. Çünki biraz əvvəl də biz bundan bəhs etdik ki, qarşındakını əgər məsxərəyə, gülüş obyektinə çevirmək məqsədi daşıyırsa, yəni bu, bizim müqəddəs kitabımıza da, Peyğəmbərimizin həyatında da, imamlarımın da həyatında, səhabələrin həyatında, ümumiyyətlə, İslam mədəniyyətində qəbul olunmur. Yəni, bu, belə deyək. Amma bir şey də vurgulamaq lazımdır ki, Quran-ı Kərimdə Huməzə surəsi var. Bilirsiniz ki, bu, yenə də bu sualın cavabı mahiyyətində bir surədir. Söyləyin, buyurun. Deyir ki, Allah Teala buyurur ki, Vəylun likulli huməzətin lüməzə. Həmz və ləmz kəlmələri, hansı ki, humməzə, lümməzə sözü buradan gəlir. Həmz daha çox bir adamın arxasıca qeybət edərək onu ayıblamaq, onu ələ salmaqdırsa. Hatta burada qul haqqı var. Bəli. Ləmz isə, lümməzə dediyimiz, ləmz kökündən gəlir. Bu isə əl-qol hərəkətləri ilə bir insanı ələ salmaq. Yəni, onun üzünə qarşı bunu etmək. Ona görə Allah Teala buyurur ki, Vəylun, yazıqlar olsun o kəslərə ki, onlar... Başqa insanların arxasıca danışırlar, qeybət edirlər, əlqor hərəkət edirlər, gözqaş edirlər və s. Yamsılayırlar. Bəli, yamsılayırlar və s. Yəni, bu belə nəyi göstərir? İnsanı ələ salmaq, məsxərəyə salmaq, istihza obyektinə çevrilmək Quran-ı Kərimin ayəsində bildirilir ki, buradan... Yaşı, axtiyorlar çox istəyirəm, parodi edirlər. Yox, təbii ki, bilirsiniz, sənətdə, ədəbiyyatda, fəlsəfədə, ironiya, ironiya, yumor... Təbii ki, vardır, bu çox təbiidir. Biraz əvvəl də dediyim ki... Amma məncə orada da bir hədlər var. Bəli, təbii ki, hədlər var. Əgər cəmiyyətin, toplumun mənəvi dəyərlərinə ziddiyyət təşkil edirsə, bu artıq təqdir oluna bilməz. Bəzən, bir siz belə deyək, bəzən ifadə özgürlüyü adı altında bəzən biz görürük ki, dinə və dini simvollara həqarət dərəcəsinə çıxır. Ona görə söyləyir. Əslində... Tənqidlə həqarətin arasında fərq var. Kesən mövzumuz elə tənqid idi. Bəli, biz bunu müzakirə edirik. Bəlkə siz nəyisə tənqid eləyə bilərsiniz, amma təbii ki. Yol verilməz. Amma bu tənqid artıq həqarətə çevriləndi. Burada artıq ifadə özgürlüyü başqa bir özgürlüyün qarşısına çıxmış olur. Məsələn, nə üçün bir çox cəmiyyətlərdə biz görürük ki, dini simvollara həqarətin, belə deyək, konstitusiyada və ya digər qanunlarla
bu qadağan olunur və bunun qarşısı alınır. Ona görə ki, bu cəmiyyətdəki çox mədəniyyətliyi qoruyub saxlamaq məqsəd daşıyır. Həm də ictimai barışı da burada təmin edir. Yəni, belə deyək, müxtəlif dəyərlərə biz belə deyək, ifadə özgürlüyü adı altında onlara biz onları aşağılasaq, onları alçatsaq, onlara həqarət səviyyəsində sözlər desək, bu dəfə qarşılıqlı olaraq bilirsiniz ki, başqa-başqa problemlər ortasına gətirir. Əlbəttə, mədəniyyət arası münasibətlərin zədələnməsinə gətirib çıxara bilər. Bir məsələ də var ki, cəmiyyətdə, toplumda, bütünlüklə həyatını zarafata həsr edən insanlar var. Bəli. Bölgələrdə də görürük, bəzən iş yerində də görürük. Məsələn, bizim bir iş yoldaşımız var, çox işini fədakarcasına həyata keçirəndir. Bəzən iş yoldaşlarımız deyirlər, Seyidim, bağışlayın, nə olar? O filan kəsi nə gözəl, bax, biri yamsı edir, qoy yamsılasın. Biz də bəzən baxırıq və məftun da oluruq, belə deyək ki, bunun nə gözəl yaradıcılığı var. Və həmin insanda bilir ki, o onu yamsılayır. Və mən ondan soruşduqda ki, bax, səni yamsıladı, biz şahid olduq, biz də günaha girərik. Deyir, Seyidim, bu mənim üçün xoşdur. Bu günah sayılmaz ki. Təbii ki, o yenə belə deyək. Bu, əgər bir ədəbiyyat, sənət, incəsənət, teatr və digər buna bənzər, digər şeylərlə bağlıdırsa, təbii ki, burada hər hansı bir problem yoxdur. Bizim dediyimiz kimi, yəni İslamın, müqəddəs kitabımızın qadağan etdiyi, qarşı çıxdığı gülüş obyektində alçaltmaq, həqarət səviyyəsində gətirməklə bağlıdır. Yoxsa bunun əgər məqsədi... bir psixoloji bir dəstəkdirsə, ictimai maarifləndirmədirsə, həqiqəti dilə gətirməksə və s. burada təbii ki, problem yoxdur. Hətta mən sizə deyim ki, biz Dədə Qorqud dəstəyindən nəzər salaq, orada belə zarafat vardır. Biz Qutadqu biliyə belə, Türk mədəniyyətinin belə deyək də, əsas mənbələrindən biridir. Orada belə bunlara biz görürük. Elə bizim Molla Nəsrəddin obrazımız var ortaq. Bunlar hamısı təbii ki, çox təbii şeylərdir. Hətta mən sizə deyim ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin dövründə bir səhabə var, Nuayman. Nuayman ən zarafatçı səhabələrdən olub. Peyğəmbərlə bir çox zarafatları var. Yəni, Peyğəmbərimiz də sallallahu əleyhi və səlləm onu çox sevərmiş və onun bu zarafatları da, belə deyək, cəmiyyətdə insanlar arasında həmin o tərbiyəvi əhəmiyyət daşıyan zarafatlar idi. O baxımdan Peyğəmbərimiz də buna caiz görür, icazə verir və zarafatın da həm də sərhədlərini göstərmiş olur. Sərhədini göstərir və zarafatın da söylədiyi bir ədəbi var. Bəzən insanlarımız lağ etməklə zarafatı ayrıd edə bilirlər. Bəli, bəli. Və bu cür insanlar bəzən özləri toplumda lağlağa obyektinə çevirirlər. Və onları da qeyri-ciddi bir insan kimi, çünki özlərini belə tanıdırlar. Bəli. Bax, məncə bu məsələ də çox həssas bir məsələdir. Bir də zarafat... Bəzən günümüzdə biz xəbər saytlarını izlədikdə, televiziya ekranlarında xəbərləri izlədikdə ölümlə nəticələnən hadisələrin də bəzən zarafatdan qaynaqlandığının şahid oluruq. 20 il, 30 il dostluq edən bir adamlar var, mən tanıyıram şəxsən. Hər iki şəxsi tanıyıram, birini qətlə yetirdi zarafat üstündə, kobud bir zarafat. Üzərində, onun heysiyyatına toxunan bir zarafata görə. Yəni, məncə bu məsələlərdə zarafatın da ədəbi, üsulu, qaydaları mütləq nəzərə alınmalıdır. Yoxsa bu acı fəsadları da gətirib çıxara bilər. Bunu da söyləyək. Bəli, bir dəfə bundan bir neçə ilə əvvəl mən Türk kanallarının birində bizim bir müğənnimiz həmin kanalın qonağı idi, musiqi verilişinin qonağı idi. Orada bilirsiniz ki, türklər zarafata şaka deyirlər. Məsələn, bizim müğənnimiz orada bu zarafat sözünü işlətdi. Oradakılar, qarşıda oturanlar başa düşmədilər. Zarafat nədir? Yəni, şaka mənasında başa düşmədilər. Birdən oradakı iştirakçılardan biri deyir, evet, evet, zərafət. İndi zərafət sözündən gəlir həm də zarafat. O da var. Yəni, zarafat həm də zəriflik
kökü incəlik də burdandır. Yəni demək incəliyə xidmət edirsə, təbii ki, burada heç bir problem yoxdur. Heç bir problem yoxdur, amma biz bəzən övladlarımızla da davranışda zarafat bildiyimiz, amma onlara toxunacaq nələrisə şahid olur. Çünki bizə inama bilirsiniz, gündə onlarla deyir, yüzlərlə yazırlar. Hətta bir məktəbli yazmışdı ki, biz ona görə bu mövzunu diqqətə aldıq və dərhal canlı yayımızda müzakirə olunmasının tərəfdarı oldu xanımi doktor mənə deyən kimi. Hətta bir məktəbli çox mənə təsir etmişdi. Bir məktəbli yazmışdı ki, müəllimim mənim uşaqlar içərisində olduğu kimi deyəcəm, qulaqlarım deyir, böyük olduğuna görə canlı efirdə mən bunu söyləmirəm. Hətta məktəbin nömrəsini də yazmışdı. Məni belə səsləndirir. Mən çox üzülürəm. Biz həmin məktəblə əlaqə saxladıq. İçinam komandasının hamısı bilmir bunu. Bu xanım direktorla dərhal məktəbin rəhbərliyi ilə də danışdıq. Uşaqla müəllim halallıq aldı. Yəni məncə bu məsələlərdə məktəbdə də müəllimlərin də uşaqlarla zarafatın da üsulu, ədəbi, sərhədləri ayrı dolunmalıdır. Bəli, o bizə yazmışdı, o uşaq 14 yaşı var, yazmışdı Seyid əmi, mən çox üzülürəm, bəzən gecələri də səhərə qədər yata bilmirəm. Yəni, inam verişinin bir əhəmiyyəti də bundan ibarət. Əlbəttə, bilirsiniz, ümumiyyətlə, istər sosial şəbəkələrdə, istər televiziya verilişlərində marifləndirici bu cür belə deyək, diskusiyaların olması çox vacibdir. Yəni, bu, siz deyirsiniz, verilişə bu cür suallar gəlir. Bu da bir daha bunun... Çox özür istəyirəm, biz bunu söyləyəm. 6-cı gündən növbəti cümə günü verilişimizə bəzən 2000-dən artıq, 1500-dən artıq, ən azı isə 500-600, hətta mən belə deyirəm, inan verişinin fərqi olsun ki, səmmiyyət var, elə din də səmmiyyətdir. Yəni, bu ortamı da özümüz formalaşdırmışıq bir layihə müəllif olaraq, mən bundan da qürur duyuram. Mən deyirəm, bizə sifariş verir izləyicilərimiz. Bax, bu mövzunu müzakirə etsəniz daha yaxşı olar. Çünki bu maarifləndirmə işində mən düşünürəm ki, milli mənəvi dəyərlərimizin mühafizə olunması, dini dəyərlərin olduğu kimi cəmiyyətə doğru bir şəkildə aşılanması yad təsirlərdən elə birinci Azərbaycan gəlsinin mühafizə olunması deməkdir. Bəli, əlbəttə. Biz verilişin başında dedik ki, François Georgion deyə bir məşhur araşdırmacı alim deyir ki, zarafat xalqın zəkasının nəticəsidir. Təbii ki, zarafatın əgər o zərafətə, incəliyə doğru olan hissəsini görürüksə, cəmiyyətdə yayğınlaşmasını, bu əslində zəka baxımından inkişafın göstəricisi sayılır. Amma təbii ki, əksi əslində, təbii ki, bu yol verilməzdir. Xoş niyyətli olmalıdır. Yenə də bəli. İslamı ehkamlara dayanaraq niyyətə bağlıdır. Təbii ki, niyyətə bağlıdır və məqsədinin düzgün ortaya qoyulması, mahiyyətinin tam ortaya qoyulmasına xidmət edilməlidir. Allah Məhəmməd xanıma rəhmət etsin, ruhuna salam olsun. Mən xatırlayıram, onların komandaları hər zaman cəmiyyəti, toplumu düşündürən və xalq içərisində insanların da bəzi narazı qaldığı səlahiyyət sahiblərini hər zaman zarafatla gündəmə gətirərdilər. Bəli. Və ulu öndərimizi də rəhmət və dualarımızla anırıq. Onun da iştirak etdiyi hər zaman həmin tədbirlərdə o mesajların kimə yönəldiyini də bilərdi. Və öz çıxışlarında da bildirir ki, bunu kimin üçün söylüyürsünüzsə, mən onu bilirəm. Yəni, ona görə də o həddində olan və hətta o zarafatlar da maarifləndirmə işinə bir təkam vericidirsə, məncə bu normaldır və təqdir olunasıdır. Amma qul haqqına girilirsə, insanların lağlığa, obyektinə çevrilməsinə, bəd səbəbə çevrilirsə, təbii ki, bu günahdır. Xanım redaktor deyir, sponsor vaxtıdır. Sponsorlarımız sağ olsunlar. İllərdir ki, Cənnət Ət Məhsulları verilişimizə baş sponsorluq edir. Onu təqdim etsinlər digər sponsorumuzda. Yenidən canlı efirimizdə vaxtımız var. Müzakirəmizi davam etdirəcəyik. Xanım redaktor söylür ki, çünki suallar da çoxdur. Aynen. Buyurun.
Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun beynəlxalq standartlara cavab verən, əvəz olmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək, həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına, keyfiyyətinə əmin olacağınız məhsul Cənnət Qalbasa və Səsləridir. Təşəkkür edirik verişimizin baş sponsoru olan Cənnət Qalbasa və Səslərinə. Gələrəm, xanım redaktor. Verilişimizin baş sponsoru olan, halallığına inandığım, etibar etdiyim Cənnət ət məhsullarının dəyərli rəhbərliyinə təşəkkür edirəm. Cənnətin bütün məhsulları halaldır. Mən özüm şəxsən bu səhər Cənnətin halal məhsullarından ailəcə istifadə etmişəm. Hər bir kəsi rahat bir şəkildə Cənnətin halal məhsullarından istifadə etməyə dəvət edirəm. Ramazan ayından başlayaraq verilişimizə sponsorluq edən Hacı Seylon çaylarına təşəkkür edirəm. Mən özüm də, ailəcə, komandamız da Hacı Seylon çaylarından istifadə edirik. Elə canlı efirimizdə də Hacı Seylon çaylarından istifadə edirik. Hacı Seylon çayları imtina edilməyən bir təklifdir. Hər bir kəsi rahatlıqla, hər iki sponsorlarımızın məhsullarından rahat bir şəkildə istifadə etməyə dəvət edirəm. Allah təala sponsorumuzun, xalqımızın, dövlətimizin ruhsini bol qərar versin. Allah xalqımızla, dövlətimizlə olsun. Bəli, Mehmet müəllim, çoxlu suallar var. Xanım redaktor söyləyir ki, yüzlərlə də artıq. Birini də dərhal qəbul edək. Buyurun. Siz və qonağımızı, efir qarşısında yerləşən tamaşaçılarımızı salamlayıram. Sümənin bərəkəti üzərinizə olsun. Allah cənnəti qazanmağı nəsib etsin və əbədi həyatda Peyğəmbərimiz sallallahu əleyhi və səlləm və cənnət əhli ilə bir yerdə əbədi həyatda ömür sürməyi nəsib eləsin. Amin inşallah. Çox sağ olun ki, belə gözəl verilişlər var, belə gözəl verilişlər aparırsınız ki, gənclərimiz də baxır, maariflənir və imanlara artır, İslamı olan sevgilərə artır. Bu gün də çox gözəl mövzu seçmisiniz. Belə deyərdim ki, mən lağa qoyma haqqında əsasən din xadimlərini vurğulamaq istərdim ki, yəni hətta din xadimləri belə var ki, bir-birlərini lağa qoyurlar, bir-birlərini necə deyirlər, ümumi verdikləri fətvaları belə bəyənmirlər. Yəni bu necə düzgündür. Zəhmət olmasa bizə aydınladardır. Çünki Hucurat surəsinin bilirsiniz ki, ayələrində, başqa surənin ayələrində də vurğulanıb ki, yəni bir-birini lağa qoymaq olmaz. Yəni bu necə düzgündür. Zəhmət olmasa buna geniş şəkildə cavab verərdiniz. Çox Təşəkkür edirəm. Bu gəncimiz kimsə, Allah bu cür gənclərimizi qorusun. Özü sualının cavabını bilir, amma görünür istəyir ki, İlahiyyat Kollecinin direktoru, ilahiyyatçı, alim Mehman İsmailov cavablandırsın. Çünki hədlərdən danışdıq. Bəzən bu hədləri pozan Azərbaycanın dini mühitində Bəzi söyləyirəm, çoxluğu nəzərə almıram, pozanlar var, hədləri gözləməyənlər var və hətta bir-birinin dini baxışlarını lağ səviyyəsində, sosial şəbəkələrdə paylaşanlar var. Amma ölkəmizdə birlik və bərabərliyin mühafizə olunub qorunmasında Elə bəlkə də şəri baxımdan ən böyük cavabdeh olan şəxslər o iman sahibləri olmalıdır. Maraqlı bir sualdır. Sual verilər ki, həmin o surədəki həmin ayə xatirimə gəldi. Hucurat surəsində buyurulur ki, Yə əyyuhəlləzinə əmən Baxın, ey iman edənlər, yəni artıq burada dinə inananlar, Allaha inananlara birbaşa xitab var. Müminlərə, inanclı. Bəli, inanclı insanlara birbaşa xitab var ki, deyilir ki, Əyyuhəllədinə əmənu, lə yəsxər qavmun min qavmin. Sizdən hər hansı bir topluluq, başqa bir topluluğu ələ salmasın. Səxara, səxr da həmçinin, Quranda dedik ki, çoxlu istihsa, həzi, lüms, həmz, xizi, bir çox kəlmələr var ki, bunlar ələ salmaq, lağ etmək və s. kimi qarşılığı, yəni dilimizdəki qarşılığı bunlardır. Və burada deyir ki, Yə əyyuhəllədinə əmənu, lə yəsxar qavmin min qavmin, sizdən bir cəmiyyət, başqa bir cəmiyyəti ələ salmasın.
onunla lağa qoymasın. Əsə ola bilər ki, ən yəkunu xayran minhum. Sizin ələ saldığınız o insanlar, o topluluq, o cəmiyyət sizdən daha xeyirlidir. Vələ nisəun min nisəin. Yenə ayənin davamında buyurur ki, qadınlar da qadınları ələ salmasın. Abdullah qardaşımız oxudu bəli, ayədə. Əsə ən yəkunnə xayran minhunnə. Ola bilər ki, onların ələ saldığı o qadınlar onlardan daha xeyirlidirlər Allah qatında, Allah Doğru. yanında. Və davamında da deyir ki, Vələ təlmizu ənfusəkum. Özünüzü ayıplamayın. Vələ tənəbədu bil əlqab. Və bir-birinizə pis ləqəblər qoşmayın. Biraz əvvəl siz dediniz axı, məsələn, müəyyən insanın qüsurlarından yola çıxaraq ona ləqəb taxmaq, ad qoşmaq və s. Quran-ı Kərimdə bunun qadağan olduğunu görürük ki, yəni bu cür ayələrdə. Bir də bir imam, çox üzr istəyirəm. Xanım redaktor mənə söyləyir ki, bir izləyicimiz deyil, artıq onlarla izləyicilərimiz bizə yazırlar və səsli mesaj göndərirlər ki, bəzən əngəlli insanları qarşı tərəf lağ edirlər, onları yamsılayırlar, onları gördükdə sanki onların cəmiyyətdən təzyiq olunması üçün çalışırlar. Bu cür insanlar da günah sahibi deyillərmi bu cür davranışla? Təbii ki, hətta Quranda bir ayə var, Əbəsə və təvəllə, məşhur bir hadisəyə işıq tutur bu ayə. Əslində, Peyğəmbərimizin dalğınlığı, yorğunluğundan bir gözlü görməyən, bilirsiniz ki, bir insan Peyğəmbərimizin yanına gəlir və o Peyğəmbərimiz o əsnada o adamın istəyini belə deyək də geri çevirmiş olur. Bəli. Əslində Quranda bəzən hətta biz Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin belə deyək həqiqətən böyüklüyünü, həqiqətən peyğəmbərliyini ortaya qoyan ayələrdən biridir bu. Və Peyğəmbərimizin həmin o görmə əngəlli olan insana qarşı münasibətinə Allah Taala birbaşa Quran vəhi vasitəsilə müdaxilə eləyir. Doğrudur. Yəni peyğəmbərimizə işarə eləyir ki, yəni sənin münasibətinin nəticəsində o adam üz çevirdi, getdi. Yəni demək istədiyim nədir? Allah Taala Quran-ı Kərimdə hər hansı bir qüsuru, əlilliyi olan insana pis münasibəti, onun o hər hansı bir lağ etmək. Bəli. Qüsuruna görə lağ etməyi peyğəmbərə belə qadağan edir. Doğrudur. Yəni peyğəmbər burada əslində orada lağ etmir. Sadəcə olaraq biraz dalğınlıqdan, müəyyən bir yorğunluqdan münasibəti biraz Bəli. Tam fərqli lazımi səviyyədə olmur. Allah Taala bunu irad tutur peyğəmbərimizə. Demək peyğəmbərimiz sallallahu əleyhi və səlləmə irad tutulan bir məsələni başqa insanlara görün iradi nə deməkdir? Məmam, vaxtımız çox az qalıb. Bəli, buyurun. İki vacib mənim özümün sualım var. Xanım redaktor Seydir, yüzlərlə sualı var. Haqlarını alır siz izləyicilərimiz növbəti verilişimizdə digərlərini ümumiləşdirib cavablandıracaq. Biz bölgələrdə, yerlərdə, universitet həyatımızda siz də yəqin ki, rast gəlmişsiniz ki, bəzən insanlar, hətta kənddə, rayonda belə rast gəlirdi ki, fərqli adamlara fərqli ləqəblər qoyurdular. Filan kəs nə bilim, mən dilim alıb demək istəmirəm. Yəni, adamları ləqəblə arxalarınca çağırırdılar. Və o da, məsələn, adi mən yaşadığım rayonda 10 illərdir ki, yenə də həmin adamın adını çəkdikdə deyir, kim, filan kəs, hə, o filan kəsi deyirsən, belə çobu çıxsa da deyəcəm, yəni onun ləqəbi ilə deyirlər. Mən də demirəm ki, ləqəbi ilə hər kəs biləcək kimi əslində, deyirəm. Bu əlbəttə. Nə qədər doğrudur? Bu, bu həqarət deyirmi? Bu günah deyirmi? Bu qul haqqına girmək deyirmi? Biraz əvvəl oxuduğumuz bir ayədə sonunda belə keçir ki, وَلَا تَنَابَذُ بِالْعَلْقَابِ Yəni, ləqəblərlə bir-birinizi ələ salmayın. Bu, pis bir ləqəb qoşmaqla bağlıdır. Amma Peyğəmbərimizin həyatına baxanda görürük ki, Peyğəmbərimiz s.ə.v. bəzən yaxşı ləqəblərlə söyləyir. Məsələn, o dövrdə o səhabələrdən birinə
deməli yanaqları qırmızı olan Doğru. bir səhabəyə deyir ki, Əbul Vərəd, yəni Əbul ata deməkdir, Vərəd gül deməkdir. Yəni yanaqları gül kimi olduğu Əli. Üçün, belə qırmızı olduğu üçün, ey yanaqları qırmızı olan Əbul düzə ata kimidir, amma ərəblərdə bilirsiniz, bu bir formadır, deyim formasıdır. Yəni burada ona bir ləqəb qoşmuş olur, amma bu ləqəb vəsfidir. Güllə bağlıdır. Bu vəsfidir. Bəli, artıq. Gülü vəsf edir. Ya Həzrət Əliyə torpağın oğlu deməsi. Bəli, bəli, çox Həzrət Hüseynə ləqəb qoşur. Bəli. Ətrafındakı bəzi səhabələrə ləqəblər qoşur və s. Amma burada əzizlərə... Bu mübarəkdir. Bu artıq mübarək... Amma təbii ki, Quranın da buyurduğu, əgər orada insanın hədəf olaraq alçaldılması məqsədə daşıyan hər hansı bir ləqəb qoşulursa, bu təbii ki, İslam'a bu göre qadağandır. Bu yol verilməzdir və bunun da bir ahirət hesabı var. Təbii ki, ahirətə iman gətirən, inad sahibi, onu kontrol edən, Rəbbi olduğunu anlayan, məhşər gününə inanan, çalışar ki, Rəbbin qəzəbinə səbəb ola biləcək hal və hərəkətlərdən özünü uzaq tutsun. Təbii ki. Biz necə dualarımıza deyirik ki, ya Rəbbim, nəfsimizin şərrindən sənə sığınırıq. Məsələn, burada da nəfs artıq gəlir, könüldə öz hakimiyyətini bərqərar edir. Ondan sonra insan ağlına nə gəlirsə, hər kəs haqqında da onu söylər. Allah qorusun, 1 apreli xatırlayırsınız da. Bəli, bəli. 1 apreldə nə baş verirdi? İnsanlar bir-birini aldadırdılar və desən günümüzdə yenə də var. Var, bəli, bəli. Beynəlxalq gülüş günü deyirlər və s. Amma o da istismar olunurdu. Təbii ki, yenə bilirsiniz, biz bu məsələdən hər dəfə müxtəlif istiqamətlərdən nəzər salsaq, görürük ki, yenə... İzləyicilərimiz yazırlar, ona görə mən dərhal... Təbii ki, hər istiqamətdən biz baxsaq, yenə də o meyara gəlib çıxır. Yəni, beynəlxalq gülüş günü əslində insanların, belə deyək, gülüş əslində təbəssüm elə İslamda da deyir ki, sədəqədir. Əlbəttə. Əgər hətta deyirlər ki, Peyğəmbərimiz gülərdi, amma dişləri görünməzdi. Yəni orada gülüşün dərəcəsini göstərməyə baxımdan deyirlər ki, həddi odur da. Bəli, həddi odur. Burada da o təbii ki, bu cür gülüş günlərinin olması gözəldir. Əgər insanlar orada həqiqətən də təbəssüm edirlərsə, gülürlərsə və onlar bundan psixoloji olaraq da həm dəstək görmüş olar, həm də sosial ictimai bir şeyi gücləndirirsə münasibətləri. Təbii ki, bu çox gözəldir. Amma dediyiniz kimi, burada artıq yenə ikinci meyar kansı ki, məzmum dediyimiz, bəyənilməyən cəhətlərə aparıb çıxaracaqsa, təbii ki, bu yenə də qadağan olunmuş bir şey. Mən niyə dedim? Xanım redaktor söylüyür ki, izləyicilərimiz belə yazılar. Və indi xanım redaktor mənə söylüyür ki, onlarla bizə təşəkkür edənlər var, onların içərisində Qarabağ qaziləri var, şəhid ailələri var. Haqqınız, deyir, hərbiçi ailəsi var. Hər birinin qarşısında baş əyirəm. Mən onları bir-bir izləyəcəm səsinizi və bir-bir də xanım redaktorla bərabər sizi cavablandıracaq. Mən çalışıram ki, tərif bizi birdən yanlışlara götürər. Haqqınızı halal edin. Mən bilirəm, mən sizlərlə görüşəndə onu bilirəm. Mən bugün ziyarət etdiyim 3 şəhid ailəsinin hər birinin gözyaşlar içərisində inan verilişində övladlarımıza oxunan Quran qəlbimizə fərəh verir deyirsiniz. Nə qədər ki, dövlətimiz bizi himayə edir, nə qədər ki, inan verilişinin himayəçisi Qarabağın fəaliyyəti İlham Əliyev cənablardır. Məndən sonra da narahat olmayın. Xeyirli uzun ömürlər içərisində xidmət göstərəcəyik. Bu veriliş vaqfdır. İnşallah bu veriliş qiyamətə qədər Azərbaycan dövlətinin himayəsi ilə ayaqda olacaq. Dualarınıza görə sizə təşəkkür edirəm. Allah sizdən razı olsun. Bizə dəyər verən bütün dəyərli izləyicilərimiz var olasınız. Mühüm müəllim, Allah sizdən razı olsun. Sizdən də. Azərbaycanın mənəvi mühitində dini qurumlar üstə dövlət komitəsinin tabiliyində Azərbaycan İlahiyyət Ünüstü Qarabağın Fatihi Müzəffər Ali Başkomandanımız İlham Əliyev cənablarının sərəncamı ilə yarananda ilk dəfə elə Ceyhun müəllim rektor təyin olunanda indi Allah müəllim də işlərinə uğur fürsət versin. Mən ilk müsahibə verən bir şəxsşünas araşdırması kimi həm də Azərbaycan Əhli Beyt mənsubları adına söylədim ki, Azərbaycanın dini mühitinə yeni nəfəs gələcək və illərdir Azərbaycanın dini mühitini zəbt etmiş, din adına iddia edən dini darlardan qurtuluş yoluna artıq qədəm qoyduq. Şükürlər olsun, artıq inamın işığında hər cümə günü
artıq 100%-ə yaxın bunu deyə bilərəm ki, Azərbaycan İlahiyyat Ünsusunun milli kadrları, milli mənəvi dəyərlərə bağlı olan, din-dövlət münasibətlərinin möhkəmlənməsinin vacibliyini anlayan sizlər gəlirsiniz və doğruları deyirsiniz və bayaq izləyicimizin biri fətva deyirdi. Artıq Azərbaycan İlahiyyat Ünsusunun müəllimləri fətva verirlər. Açıq söyləyək və yad təsirlərdən, yad düşüncələrdən elə gəncliyimizin də xilasının yolu budur. Bu yolda sizə uğur diləyirəm. Çox sağ olun. İnanıram ki, Dini Komitənin tabeliyində, Azərbaycan İlahiyyat Ünsusunun yanında İlahiyyat Kollecinin uğurları sürətli bir şəkildə çoxalacaq. Var olasınız. Sağ olun, mən də təşəkkür edirəm. Bilirsiniz ki, artıq vaxtımız bitirdi, ona görə Cənab Prezidentin artıq sərəncamı ilə, fərmanları ilə ard-arda Dini Qurumuşda Dövlət Komitəsi tabirində qurumlar yarandı. Bəli, mənəvi dəyərlərin təbliği fondu, sonra Azərbaycan İlahiyyat İnstitutu, indi Bakı İlahiyyat Kolleci. Və bütün bunlar artıq Azərbaycanda, artıq Azərbaycan xalqının keçmişdən süzülüb gələn dəyərlərinin qoruyub saxlanmasına xidmət edən dini dəyərlərimizdə şükür və şükür ki, bu dəyərlərin də ən böyük təminatçısı Qarabağın Fatih İlham Əliyev cənabları şəxsən özüdür. Allah razı olsun, sağ olun. Allah prezidentimizi qorusun, dövlətimizi, ordumuzu qorusun. Əziz və vəfalı inamsevərlər, hər birinizi Allaha əmanət edirəm. Allahdan təvəqqə edirəm. Allah Taala onun qəzəbinə səbəb ola biləcək hal və hərəkətlərdən bütün xalqımızı qorusun. Allah Taala qalib sərkərdəmizi, qalib ordumuzu, inaslı xalqımızı qorusun. Allah Taala Azərbaycan dövlətinin, Azərbaycan xalqının düşmənlərinə bir an olsa belə fürsət verməsin. Allahın izni, Azərbaycan dövlətinin himayəsi ilə qismətimizsə növbəti cümə eyni saatda, eyni vaxtda yenilənən, sevilən Space televiziyasında sevənlərin, inananların verilişində, inamda görüşmək duaları ilə uca, əziz Rəbbimiz, canımız, can Azərbaycanımızı qorusun.